Türkiye Ali Məhkəməsinin baş prokuroru Bəkir Şahinin ölkəmizə rəsmi səfəri davam edir. Bəkir Şahinin başçılıq etdiyi nümayəndə heyəti bugün Gəncə şəhərinə işgüzar səfər edib. Nümayəndə heyəti Heydər Əliyevin şəhərin mərkəzində ucaldılmış abidəsini ziyarət edib, əziz xatirəsini ehtiramla yad edib. Daha sonra Nizami Gəncəvinin məqbərəsini ziyarət edib, orada yaradılan şəraitlə tanış olublar. Qonaqların diqqətinə çatdırılıb ki, Prezident İlham Əliyev tərəfindən 2021-ci il Nizami Gəncəvi ili elan olunub. Dünya şöhrətli dahi Azərbaycan şairinin irsi barədə heyət üzvlərinə ətraflı məlumat verilib. Daha sonra nümayəndə heyəti Ermənistan silahlı qüvvələri tərəfindən Gəncənin raket atəşinə tutulması nəticəsində dağılan ərazilərə baş çəkib. Qonaqlar günahsız mülki insanlara qarşı həyata keçirilmiş erməni hərbi cinayətlərinin nəticələri ilə yerində tanış olublar. Nümayəndə heyəti erməni terroru zamanı həlak olan dinç sakinlərin xatirəsinə ehtiram əlaməti olaraq dağıdılmış evlərin ətrafına gül düzüb. Qonaqlara cəbhə zonasından kənarda yerləşən Azərbaycanın ikinci böyük şəhəri Gəncənin ümumilikdə 5 dəfə Ermənistan tərəfindən ağır artilleriya və raket zərbələri ilə atəşə tutulması barədə məlumat verilib. Raket hücumları nəticəsində Gəncənin tarixi və dini abidələri, təhsil və səhiyyə ocaqları da zərər görüb. Gerçekten bu sivil yerleşim merkezinin vurulduğu gözümüzü de gördük. Ermeniler geç burası askeri alan diye dünya kamuoyuna anlatmaya çalıştılar, ancak dünya sizin de gördüğünüz gibi daha askeri alan olacak bir yer yok. Böyle askeri alana benzer bir yer de yok. Yerleşim yeri tamamen sivil insanların yaşadığı konutlar, evler. Biz elimizden gelen her türlü hukuki yardımı, danışmanlığı yapacağız. Tabii ki bunun ilişkin deliller Azerbaycan prokurorluğu toplayacak. Uluslararası mahkemelerde sunacak. Biz de ona hukuki yardım olarak, danışmanlık olarak elimizden geleni yapacağız. Daha sonra qonaqlar Gəncə Şəhər Prokurorluğunun inzibati binasında yaradılmış şəraitlə tanış olub. Onlara prokurorluğun fəaliyyəti ilə bağlı ətraflı məlumat verilib.